Yaxınlığında yaxın. Məsələn, Çeyni kəndinin yaxınlığı. Burada, məsələn, burada qəbristanlıqda var, Seyidcan ağa var. Hə. Məsələn, o tarixi deyil. Ondan sonra... Yazıda burada türbələr, məsələlər. Var. Dedilər ərzaq. Ərzaq, şey, buğda, nə bilim, taxı, taxı. Çünki onun ətrafı hamısı kəndirlər, əl dəyirmanı, yəni belə şeylər. Amma o formada var, başqa yerdə yox. Yox, yox, mən şəxsən, bunu da istəyəm, görməmişəm. Çox maraqlı. Yəni, çox maraqlı bir şey. Və maraqlı olanda ki, nədir? Eksponatları çox iri çıxır. Yəni, iri, kurup çıxır, həcim də çıxır. İri şeylər çıxır. Küpləri, məsələn. Küplər çox şeydir. Özdə ki, eramızın ikinci, səkkizinci dəfərləri. 9-a ancaq belə keçir. Bir dənə də şirli qaptaq var. Yox. Yəni, bu Qafqaz Albaniyasının ən yaxşı abdərindən birisi olacaq. Yəni, inşallah, ora öyrənilərdən. Biri odur, yəni, oranı. Oradan tapılmış materialları da harada nümayiş etdirmək. Çünki ora biraz uyğun dövr, məsələn, deyək ki, gelinmək üçün. Yenə təsbiqimiz olur ki, Çinin, yəni, bəli, müzey, yəni, bəli, bələdiyyəyində qarşı bir Çini arkeoloji və etnografik müzey kompleksi.